Ağabalanın üçü. Allah rahmet eylesin. Hemdullanın kırkı. Allah rahmet eylesin. Bizim hamımızın hürmet elediğimiz bazı müdürü Gamboyun. Allah ona da rahmet eylesin. Kişi ölmeyeyim hələ. 8000 pul alıblar məndən. Oynamaqlarına bax. Yandırarsan sen de gidersin nevön yanına. Sonra da pelekan verim. Özüme lan. Rengi saralım lulumiye döndüm. Özün için düzeldirsen. İnşallah hamımızın yeri oradadır. Yaxşı, yaxşı, bəl-bəl danışma. Mənə bax, başıma papaq qoyursan. Bəli, qoyuram. Hərdən şilapa da qoyuram. Başımın razmeri də 59-dur. 59. Başımın razmerini demirəm. Deyirəm, yəni bir qiriyyətin var sənin. O papaqdan danışıram. Sağ ol, Mustafa, sağ ol. Utanmırsan? Nədən? Ayıbdır sən üçün. Nə? Bu papaqçı köpəy oğlunu da sürüyün küsədə leşini. Ata! Dur ağa deyirəm. Bıqağın xəyyası. Ata! Ay! Söykənməyib ayaq odlar səhə. Ata bu dizi... Bilmem. Eyləmə düz otur. Eyləmə. Bax, belə işlərimə görə sənin yerin biri sənə aradı, bizim kefəcə. Biri var da səddim, hayat ondan sonra. Gör dünyanın hansı yeridir ki, dost səddi. Atqaz elədim mənə, ha? Adamız qovum dedi. Məni ələ salmadın. Hədə oyan ədür yarım, ələ salma, səni kim adam ələ salarlar. Lap gözünü də çıxardarlar. Neçə dəfə sənə demişəm, xırda xoş al verələmə. Demişəm, deməmişəm. Demişəm. Sen de diyen görü! Diyen! Nerede atmışsan özüme? Yedir özüme de. Ardından bir gelin. Sözünüzü gör, tanış olayım. Söz subay olmağına subayam. Ama çocuklarının kişisi. Ne tüm ya? Слушай, я умер! Он мешал! Не понимаешь! Axırda da bütün işlərimiz olur, kəlləmə yaxşı. Ana, indi çəşdin, ni çəşdin, yoxdur, var, zirək var, əzizə var, ha. O, bunu sevir, bu da onu, indi o bunu... Əşi, ikisi də bir-birini sevir. Hə də. Onsuz da, qız köçəri quşdur. Amma heç bir vicdansız alverçi bunu eləməzdi, sən elədin. Qurban dayı, atamın görü üçün fransız giydi. Yalansa fransız ki, ilan vursun dilindən. Axır vaxtlar göz verirlər, bizə işıq vermirlər, ay kişilər. Heyf fikirlərimdən.